Mən Amid Həsənquliyev, Azərbaycan Əlil Velosipedçilərə Dəstək İctimai Birliyinin sədri və eyni zamanda Milli Paralimpiyada para-velosiped idmanı növü üzrə baş məşqçi kimi fəaliyyət göstərirəm və bununla yanaşı Dost televiziyasında mənim hekayəm layihəsinin aparıcısı kimi inklüziv şəkildə veriliş aparır. Və təbii ki, biz uzun illərdir para-velosiped idmanı növü ilə məşğul oluruq. Əlil velosipedçilər olaraq ilk dəfə bu ideyanı Azərbaycana biz gətirəndə onda sadəcə bir təsəvvür var idi bizdə və ilk dəfə biz bu təsəvvürdən yola çıxaraq bir xəyalları gerçəkləşdirmək üçün addım atdıq və özümüzün ideyamızla bir velosiped düzəltdik və o velosipedlə ilk dəfə Heydər Əliyev Fondunun təşkil elədiyi marafona qatıldıq və cəmiyyətə göstərmək istədik ki, siz ayaqlarınızla qət etdiyiniz yolu biz əllərimizlə qət edə bilirik və inklüziv şəkildə, bərabər şəkildə o marafonu axıra qədər getdik. Və ondan sonra illərcə biz artıq bu marafonlara qoşulduq və əlilliyi olan dostlarımızla birlikdə əl velosipedi ilə tanışdıq, yarandı əlilliyi olan dostlarımızla da biz cəmiyyətə çıxmalıyıq ki, cəmiyyət də bizi görsün və uğur qazanmağımızda qarşılıqlı inklüziv şəkildə bir dəstək olsun, biz də uğurlar qazanaq və cəmiyyətin bir yararlı vətəndaşına çevrilək.